Müqəddəs Qurban Bayramı günlərində Respublikamızın bütün bölgələrində olduğu kimi Cənub bölgəsində də qurbanlıq heyvanlar kəsilib, bayram namazı qılınıb. Heydər Əliyev Fondunun təşəbbüsü və Salyan rayon icra hakimiyyətinin təşkilatçılığı ilə mənəvi birlik və həmrəyli rəmzi olunan Müqəddəs Qurban Bayramında imkansız ailələr sevindirilib. Belə ki, Salyanda 105 baş xırda buynuzlu heyvan kəsilərək bayram sovqatı kimi rayonda yaşayan şəhid və az təminatlı ailələrə paylanılıb. Təkcə bugün Salyan şəhəri üzrə 714 ailəyə qurbanlıq pay verilib.